Dostlar, bu gün vlog çəkirik sizi sevindirmək üçün. Və indi isə keçək videomuza. Yanımda Seyid var. Hamınıza salam dostlar. Bugün Muradın yanında mən varam və isə videomuza keçdik. Bəli dostlar, mən İsmailov qərarına gəldim və onu yığdırmaq istəyirəm. Üstümə grips, amortisatör, boğazlı, Associated Pro və s. almaq istəyirəm. Bəli dostlar, indi isə mən nə qərarına gəlmişəm? Ya Guardo, ya da ki İsma. Seyid dediyi kimi mən də elə eləyəcəm həmçinin. Və indi isə videomuza keçək, başlayaq. Bəli dostlar, indi isə keçək videomuza. Hardan yayda nə eləyəcəyik? Hardan hoppanacağıq? Ya da ki nə videolar çəkəcəyik? Gündən günə videolar çəkəcəyik inşallah. İndi keçək hardan tullanacağıq və drop atacağıq ya da ki bir yer düzəldəcəyik, onu göstərəcək sizə. Gəl. Göstəreyim, Seyid də nəsə deyəcək. Biz oradan pilləkəndən keçəcək. Bəli dostlar, indi Seyid sizə desin, nə eləmək lazımdır. Bəli dostlar, indi harda tullanacağımızı, yəni nə edəcəyimizi göstərək. Dostlar, mən velosiped alanda ən birinci, yəni istədiyim şey buradan tullanmaqdır. O, yəni siz görəsiniz də buradan tullanmağınızı. Biz əvvəl oradan tullanırdıq. Bəlkə videolarda bilərsiniz də balaca yerdir. Mən amma buradan tullanmaq istəyirəm. Belə, gəlin belə. Dostlar, bu arada buradan da tullanacağıq. Buradan taxta zad qoyacağıq. Buradan belə uçmağa çalışacağıq, belə. Sonra rampa zad edəcəyik. Bəli dostlar. Yəni siz nə istəyirsiniz onu eləyəcəyik dostlar. Gəl. Və dostlar, yəni yayda çox qəşəng videolar görəsiniz. Sizə söz veririk ki, hər gün video çəkəcəyik. Yəni buradan da çəkəcəyik. Sonra bəlkə biz drop deyirəm əslində. Hələ drop yer tapsaq, drop atacağıq. Və dostlar, adamların üstündən tullanmağa çalışacağıq. Bəli. Mənim elə videom var idi, prosta silmişəm. Çünki bir 2 ilin videosudur o. Hə, 2 ay belə 2 ay nə idi? 2 il, 2 il. Dostlar, əlimizdən gələni eləyəcəyik də yəni bir söz. Sonra turbalarla getməyə çalışacağıq. Yəni buradan, oradan bura. İndi gəl. Dostlar, o tərəfdə bir dənə var amma prosta o çox çətindir. Yəni amma yenə də çalışacağıq da sizin üçün. Yəni çox dikdir, amma ən aşağısı çox dikdir, yəni çox dikdə qalır. Gəl. Oranı göstər. Bura dostlar. Yəni bura çətindir. Burada mən dostum yıxılmışdı. Bu ağaclar da hələ yəni kəsilib yerə düşmüşdü. Çox uzundur dostlar. Yox, buradan bura qədər aşağıdır. Burası Burası çox çətindir də yəni. Hə, burası Sizə belə göstərim. İndi videodan bəlkə göstərər, qəşəng şey olmaz. Gəl. Dostlar, qabaq, manuel və s. eləyəcəyik. Yəni istədiyiniz hər şeyi edəcəyik də dostlar, nə fərq Bəli dostlar. Dostlar, bu arada oranı çox qəşəng bir şey eləyəcəyik, alındıracağıq. Yəni həm də bayaq dediyim kimi rampa quracağıq. Bəli Yəni dostlar. əlimizdən gəldiyimiz Onun da videosunu çəkəcəyik. Hə, əlimizdən gəldiyi qədər video çəkməyə çalışacağıq yəni. Sonra nə deyim? İndidən deyək də nə eləyəcəyik. Yoxsa yox? Deyək də. Yaxşı. Dostlar, taxta götürəcəyik, bəli. Taxtalarla ya qum oralara bastıracağıq, oralara. Özün sən get göstər. Durba ora var. Bəli. Taxtaları götürəcəyik dostlar. Buralarda başlar dostlar. Onlara elə bir taxta ətər deyim də sizə. Taxta və daş qoyacağıq, oradan drop atmaq ya da ki, Yəni altına daş qoyacaq elə Bəli bil. dostlar. Bir də bunu taxta qoyacağıq. Bəli dostlar. Sonra üstündən tullanmağa çalışacağıq, amma böyük eləyəcək. Əlimizə gəldiyi yerdə böyük eləməyə çalışacağıq. Və dostlar, əlimizdən gələnə kimi, yəni hər yerə getməyə çalışacağıq da, yəni Sultəpənin başına, nə bilim, Xocəsənə qədər, Xocəsən metrosunda qabaq qaldırarıq. Bəlkə də qıl da atmağa çalışarıq qabaq qaldırarkən. Amma biz hamısı asla səbirlə olur. Hamısını eləyəcəyik, bəli dost. Və dostlar, mən dediyim kimi bura pis gündədir. Bura qumzad eləyəcəyik. Sonra bir yekə taxtalar belə qoyacağıq, belə çox yekə. Və buraları qum eləyəcəyik və buraları şey eləyəcəyik, otları götürəcəyik, çıxardacağıq kökündən. Və dostlar, buraları çox qəşəng eləyəcəyik də, yəni. İnşallah videosu xoşunuza gələr. İnşallah video xoşunuza gələr. Abunə olub like atmayı unutmayın. Sağ olun, salamat qalın.